Allah Teala buyurur: "Vəlaqad kərramna bəni Adəm." Biz bəni Adəmi hörmətli, kəramətli qərar verdik. Digər bir ayədə Allah Teala özünü Əkrəm adlandırır. İqra və rabbukəl əkrəm. Quran-ı Kərimin xülasə desək, Quran-ı Kərim buyurur ki, Əkrəm olan Allah kəramətli yaratdığı bəndəyə elm öyrətmək istəyir. Yəni, Quran-ı Kərimin dili, üslubu, mövzusu, riyaziyyat, kimya, astronomiya, bu kimi məsələlər deyil. Bəzən deyirlər ki, Quran-ı Kərim elmi kitabdır, bəs nəyə görə filan məsələyə işarə eləməyib, filan məsələni bizim üçün deməyib. Niyə Allah qardan danışmayıb, niyə Allah misal üçün filan heyvandan və yaxud da təbiətin filan məsələsindən danışmayıb. Quran-ı Kərim bizi ondan da fövqdə görmək istəyir, ondan da yuxarıda görmək istəyir. Onun üçün Allah Teala buyurur ki, İqra və rabbukəl əkrəm, əlləzi alləmə bil qələm, alləməl insənə mə ləm ya'ləm. İqra, oxu və bil ki, sənin Rəbbin kəramətlidir. O Allah ki, sənə qələmlə, Allah Teala qələmin vasitəsilə elmi öyrətdi və Allah Teala insana bilmədiyi şeyi öyrətdi. Bilmədiyi şeylər nədir? Hər bir şey nəzərdə tutula bilər. Amma Allah Teala özünü Əkrəm, bəndələrini kəramətli adlandırmaqla demək istəyir ki, mənim mövzum səni hörmətli, kəramətli eləməkdir.